Assalamu alaykum, əziz qardaşlarım. Uca Allah Taala bizləri hər zaman Allaha sadiq bəndlərini eləsin. Allahın sadiq bəndlərini və hər zaman ümidsizliyə qapılmayanlardan olaq. Baxın nə deyir? Nəşrud dumaninə. İnsanlar içərisində hər zaman qəlbi rahatlığı təbliğ elə. Yəni insanlar içərisində bunu təbliğ elə və özün də onlardan ol. Qala subhanahu ve taala. Allah Taala buyurur Qurani-Kərimdə öz bəndlərinə. La taqnatu. Allahın rəhmətindən ümidinizi üzməyin. Və qal Yaqubun li avladihi. Yaqub əleyhissalam nədir övladlarına? Allah təala bizə Qurani-Kərimdə buyurur. La tayasu. Ümidsizliyə qapılmayın. Və qal Yusuf li axihi. Yusuf nədir qardaşına peyğəmbər? La tabtais. Ümidsiz olma. Və qila li Musa la taxaf. Musaya nə deyildi? Qorxma. Və peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyildi? La tahzan. Üzülmə. Ona görə də Allah təala biz nəyə görə biz üzülməliyik ki? Rəbbimiz bizlərə iman verib, ona bağlılığı verib. Nəşrud dumaninə, insan hər zaman rahat olmalıdır. Sıxıntı anında belə sən çalış ki, hər zaman qəlbin rahat olsun. Problemlərin olanda qəlbini Rəbbinə bağla. Çünki bir insanın ümidsizliyə qapılmaması bu deyir, Allah ilahi bir tərbiyədir ki, peyğəmbərlərə Allah da Quran-Kərimdə buyurub. Hər zaman Rəbbinə güvən, qəlbin rahat olsun, ona güvən, ona etibar elə, Rəbbinə qarşı gözəl zəndə ol. Bil ki, kim Rəbbinə qarşı gözəl zəndədirsə, uca Allah təala onu heç zaman tək qoymaz. Allah təala bizləri hər zaman ona bağlı olanlardan eləsin. Allah təala bizləri ümidsizliyə qapılanlardan etməsin. Amin.